Sizce o söz narahatlıqdır yoxsa narahatçılıq? Narahatçılıq. Narahatçılıq yəqin. Yox, narahatçılıq hissdir. Narahatlıq yəqin. Narahatlıqdır yoxsa narahatçılıq, necə düşünürsünüz? Narahatçılıq. Müvəqqəti narahatçılığa görə üzr istəyirik. Yazğana dilim. Cəlil Məmmədquluzadə yaşasaydı, bu gün də eyni sözləri deyərdi. Hətta bəlkə burdan keçənlərə dayanıb, o söz narahatçılıq yox, narahatlıqdır deyə izah etmədən də getməzdi. Narahatçılıq, bekarçılıq, sakitçilik və bu kimi başqa sözlər də doğru bildiyimiz yanlışlar qəbilindəndir. Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin əməkdaşı jurnalist Kəmalə Onur deyir ki, bu tip sözləri yanlış yazıb, yanlış tələffüz etməyimizin bir neçə səbəbi var. Ümumiyyətlə, insanların lüğəti daha çox oxumaqdan çox ətraf mühitdən formalaşdığı üçün biz bir çox sözləri dildən dilə, ağızdan ağıza eşidirik və gördüklərimizi yadımızda saxlayırıq. Hər kəs kitab oxumadığı üçün belə bir vərdiş yaranır ki, biz divarda oxuduğumuzu, məsələn, televiziyada gördüyümüzü və ya ola bilər ki, hər hansı bir qəzet parçasında gördüyümüzü nə vaxtsa xatırlayırıq və bundan da yadımızda saxlayırıq. Son illər məhz bununla bağlı, yəni yanlış sözlərlə bağlı bir tendensiyanın yaranmasının səbəbi isə sosial şəbəkələr və sosial şəbəkələrdə olan bu yazışma üçün olan çatlardır. Çünki insanlar necə gəldi yazışırlar və bunun nəticəsində, məsələn, hər hansı bir insanın yazdığı bir paylaşım, status artıq bizim beynimizə hopur. Təbii ki, biz hər söz üçün gedib orfoqrafiya lüğətini açmırıq. Və təbii ki, biz gördüklərimizi beynimizin kopyaladığını, yadda saxladığını istifadə edirik. Bax, elə buna görə də bir çox sözləri yanlış xatırlayırıq, yanlış öyrənirik, bu cür yaddaşımıza yazırıq və daha sonra yanlış xatırlayırıq, amma onun yanlış olduğunun fərqində olmuruq. Çünki bu bizim öyrəndiyimiz, beynimizin qəbul etdiyi informasiyadır. Buna görə də bugün narahatçılıq, salamatçılıq, bu qəbildən olan bir çox sözlər var ki, insanların dilinə həmin bu yanlışçılıq şəkilsi ilə bir yerdə hopub və biz əslində belə hesab edirik ki, bu doğrudur. Çünki heç kim bu söz üçün, dediyim kimi, orfoqrafiya lüğətini açıb baxmır. Bəli, bir çoxumuz tənbəllik edərək sözlərin düzgün formada yazılışını bilmək üçün orfoqrafiya lüğətinə müraciət etmirik. Bu zaman isə köməyimizə bir çox səhvələr çatır. Onlardan biri də məşhur Grammar Aziz səhvəsidir. Səhvəni 2016-cı ildə yaratmışam. Tarixçəsi ondan bağlıdır ki, mən ümumiyyətlə 2016-cı ildə artıq belə bir səhvə hazırlamağı, yaratmağı planlaşdırırdım. İnsanlar vaid edirdilər ki, hətta filan cür səhvlər buraxılır, hətta səhv müəllifinə bu barədə məlumat verdikdə, məsələn, səhv buraxan səhifələrə şəxsi mesaj vasitəsilə məlumat verdikdə səhvlər düzəldilmiş. Və bu cür problemləri nəzərə alaraq mən səhifənin indiki iş prinsipini hazırladım. Ki, necə eləmək olar ki, səhvlər düzəldilsin, yəni müəyyən effektivliyi olsun. Və effektivlik göz qabağındadır əslində, yəni səhifənin təsir gücü onun böyüklüyündən birbaşa asılıdır. Yəni, səhv paylaşılır, onu nə qədər çox insan görsə, nə vaxtsa gedib müəllifə gedib çıxacaq. Kəmalə Onur isə elə yox belə həştəqi ilə artıq bir ilə yaxındır ki, videolar çəkərək insanları ana dilində doğru danışmağa səsləyir. Keçən il avqust ayının sonlarında insanlar, yəni həmkarlarım yeni mövsümə hazırlaşanda onlardan biri bir video paylaşmışdı ki, yeni layihə ilə gəlirəm, layihə ilə gəlirəm. Bu məndə qıcıq yaratdı və biraz da belə zarafat yanab ilk videomu belə çəkdim ki, əgər layihə ilə gəlirsinizsə, xahiş edirəm, gəlməyin, çünki o söz layihədir, layihə deyil. Və çox maraq doğurdu. İnsanlar, bütün tanıdığım insanlar, hətta bizim jurnalistikada olan, televiziyada, radioda olan həmkarlarım, dostlarımız yaxşı reaksiya verdilər. Özümə də yazırdılar ki, çox maraqlıdır, paylaş, belə sözlər çox-çox paylaş. Və əslində, elə burdan da yola çıxaraq, demək olar ki, çalışıram ki, heç olmasa bir gündən bir, iki gündən bir imkan olduqca hansısa gördüyüm səhvləri paylaşım ki, izləyicilər də onun doğru variantı ilə tanış olsunlar. Grammar Aziz səhifəsinin yaradıcısı Murad Hüseynov deyir ki, ana dilinin qorunmasında cəmiyyət xüsusən maraqlı olmalıdır. Azərbaycan dili ilə rəsmi şəraitdə, rəsmi müstəvidə məşğul olan qurumlar var. Məsələn, Nəsimada Dilçilik İnstitutu və Dilçilik İnstitutunun buraxdığı rəsmi
vəsaitlər, mənbələr, orfoqrafiya lüğəti, izahlı lüğət, artıq işlənmədə olan orfoepiya lüğəti və s. Amma daha çox pay əlbəttə cəmiyyətin üzərinə düşür. Çünki dil cəmiyyətə məxsusdur. Dil cəmiyyət hadisəsidir və dil bizim dildir. Bəli, hər birimiz ana dilinin qorunmasına xüsusi həssaslıqla yanaşmalı və sözlərin düzgün yazılıb doğru formada tələffüz edilməsi qaydasına əməl etməliyik. Gülçin Cəmil, Vüqar Xanlarov, Report.